Ukraynanın sabiq prezidenti Viktor Yanukovic Minskdədir. Hazırda Kremlin onu xüsusi əməliyyata hazırlayır. Oxu 24.com xəbər verir ki, belə bir sensasiyalı iddia ilə Ukraynskaya Pravda nəşri Ukrayna kəşfiyyatında olan mənbə istinadən çıxış edib. Oxu 24.com xəbər verir ki, belə bir sensasiyalı iddia ilə Ukraynskaya Pravda nəşri Ukrayna kəşfiyyatında olan mənbə istinadən çıxış edib. Kəşfiyyatın əldə etdiyi məlumatda həmçinin Kremlin tərəfindən yaxın vaxtlarda sabiq prezident Yanukovicin Ukraynaya qayıtması və ya onun adından Ukrayna xalqına müraciətin yayılması ilə bağlı hansı informasiya əməliyyatı və ya aksiyanın hazırlana biləcəyini işarə edilir. Qeyd edək ki, Rusiyanın fevralın 24-ü Ukraynaya qarşı xüsusi hərbi əməliyyat başlatmasından sonra Ukrayna mediasında prezident Vladimir Zelenskinin öldürüləcəyi barədə məlumatlar yayılıb.